Ata Məhmədov Mirzə 1992-ci il Qarabağ uğrunda gedən döyüşlərdə iştirak edib, düşmən təxribatı nəticəsində yaralanmışdı və komissiyada xəstəni heç bir əyəni müayinə etmədən, sadəcə olaraq sol tərəfi, yəni güldə daxil olan tərəfi baxmaqla heç bir rentgen, silimka olunmadan xəstəyə imtina cavabı verilmiş. Kanalımıza müraciət edən Şirvan şəhər sakini Şükür Əhmədli bildirir ki, onun atası Mirzə Əhmədov 1-ci Qarabağ döyüşlərində iştirak edib və yaralanıb və 2-ci qrup əlillik təyin edilib. 2020-ci ildə isə əyani müayinə olunub və ona imtina verilib. O əlavə edir ki, atasının ayağında güllə qalıb və səhətində müxtəlif xəstəliklər əmələ gəlib. O bununla bağlı aidiyyatı qurumlara müraciət etsə də indiyə dək onun işinə baxılmayıb. Şikayetçi kanalımız vasitəsilə ölkə başçısına müraciət edərək məsələnin araşdırılmasını və köməklik göstərilməsini xahiş edir. Daha ətraflı şikayetçinin öz dilindən eşidək. Ata Məhmədov Mirzə 1992-ci il Qarabağ uğrunda gedən döyüşlərdə iştirak edib. Füzuli rayonu Qazar kəndi istiqamətində gedən döyüşlərdə düşmən təxribatı nəticəsində yaralanmışdı. Tibbi ekspertiziyanın rəyinə uyğun olaraq atama 2-ci qrup Qarabağa statusu verilmişdi. Bu 2020-ci ilə qədər davam edir. 2020-ci il Azərbaycan Respublikasının tibbi ekspertiziyanın təşkilatı altında keçirilmiş komissiyaya cəlb olunmuşdu. Komissiyada xəstəni heç bir əyani müayinə etmədən, sadəcə olaraq sol tərəfi, yəni güldə daxil olan tərəfi baxmaqla heç bir rentgen, silimka olunmadan xəstəyə imtina cavabı verilmiş və hüquqlar əlindən alınmışdı. Artıq 30 ildir ki, güldə xəstənin bədənində qalmaqdadır. Son zamanlarda kəskin ağrılara səbəb olur. 2015-ci il ürək xəstəliyinə əziyyət çəkir. 2 stent ürək şah damarına yerləşdirilib. Şəkərli diabet yüksək təzyiqdən əziyyət çəkir. Artıq 2 həftədir ki, atanın 2-ci ürək əməliyyatı həyata keçirilib. 3 əlavə stent əlavə olunub ürək şah damarına. Artıq damarında 5 stent var. Xəstənin bugünkü gündə işləməsinə səhhəti imkan vermir. Ailəni bugün üçün də mən dolandırıram. Ailəm Şirvan şəhərində yaşayır. Qardaşım tələbədir. Qardaşımla mən Bakı şəhərində kirayədə qalırıq. Qardaşımın da bütün xərcləri mənim üzərimdədir. Artıq çatdıra bilmirəm. Çox acınacaqlı vəziyyətdir. Dəfələrlə müraciət edirəm ki, aidiyyatı orqanlara, aidiyyatı qurumlara, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə, tibbi ekspertiziyaya dəfələrlə müraciət edirəm. Hər dəfəsində də imtina cavabı gəlir. Bir neçə dəfə imtina cavabında cavab olaraq natamam doldurma olub. Ən axırıncı dəfədə sağlam cavab verilmişdir. Aidiyyatı orqanlardan, aidiyyatı qurumlardan çox xahiş edirəm. Başda cənab Ali Başkomandanımız İlham Əliyev cənablarından çox xahiş edirəm ki, məsələ haqqında tədbir görülsün, haqq ədalət öz yerini tapsın. Çox çətin vəziyyətdəyik. Xahiş edirəm ki, bu məsələ haqqında tədbir. Kanal 13 olaraq məsələ ilə bağlı Dövlət Tibbi Sosial Ekspertiza və Reabilitasiya Agentliyinin İctimaiyyət ilə Əlaqələr Şöbəsi ilə əlaqə saxladıq. Mətbuat xidmətindən bildirildi ki, vətəndaş Əhmədov Mirzə Əlirza oğlu şəxsi müayinə edilib. Əlilliyin və sağlamlıq imkanları məhdudluğunun müəyyən olunması meyarına dair əsasnaməyə müvafiq olaraq diaqnozun əlilliyə əsas verməməsi barədə qərar qəbul edilib.